sola dönmə siqnalımızı yandıraq. Bax, sol güzgə kimsə yoxdur ki. Amma uzaqdaydı o. İndi mayeli şəkildə keçid edirik sola. Sürət azalt, sıxma, sükanı sıxma. Kifayət elədi. Söndürə dönmə siqnalımızı. Deməli, dinlə. Zolaqdan zolağa tez keçmək istəyirsənsə, bunun üçün sükanı çox döndərməyə ehtiyac yoxdur. Ümumiyyətlə, sükanı, belə deyim də, sürət artdıqca, burax əyləci, cüzi qaza toxun, sürət artdıqca sükana göstərilən təsir azalmalıdır. Yəni, zolaqdan zolağa keçmək üçün sükan döndərilməz. Zərrə qədər tərpədilər, vəssalam, yaxşı. İndi yol əyilir də, bir damcı döndərdin, kifayət elədi. Vəssalam, yavaş da qaytar. Kəskin hərəkət eləmə. Sürətin çoxdursa, sükanı da mən sürətli döndərməliyəm ki, kompensasiya eləyim düşüncəsi yanlışdır. Bu tam tərsinədir. Sürətin nə qədər çoxdursa, dediyim kimi, sükana göstərdiyin təsir azalmalıdır. Cüzi qaza toxun və boş saxla sükanı. Rahat ol. Sağa dönmə siqnalımızı yandırırıq. Baxaq sağ güzgüyə. Bu maşın uzaqdadır. Bu yanlı qalsın, əyləci burax. Sıxma, sükanı sıxırsan. Biz indi sürəti biraz da azalt, burax, əyləci burax, qısa müddətli. Cüzi qaza toxun, kimsə yoxdur ki sağında. Keçid elə sağa, əyləci burax, o boyda olmaz. Yavaşdır, döndərdin, kifayət elədi. İndi yavaş düzəlt, qaz verə-verə. Anladın mən nə demək istəyirəm? Yəni,